Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Ötən gün Bakıda adı açıqlanmayan 15 yaşlı hamilə yeniyetmə doğuşdan sonra vəfat edib. Binə qəsəbəsində yaşayan Lənkəran rayon sakini 2006-cı il təvəllüdlü qız bətnindəki dölü ölü dünyaya gətirdikdən qısa müddət sonra dünyasını dəyişib. Oxu 24 yıl ölkə azı istinadən xəbər verir ki, məhkəmə tibbi ekspertin iştirakı ilə meyitlərə baxış keçirilərkən meyitlərin bədən səthi üzərində hər hansı zorakılıq əlamətləri aşkar edilməyib. Hazırda adiyyəti üzrə Xəzər rayon polis idarəsində 15 yaşlı qızın əri hesab edilən 1993-cü il təvəllüdlü Hadıyev mali cinayət qanunvericiliyinə uyğun olaraq təqsirləndirilən şəxs qismində cinayət məcəlləsinin 152-ci maddəsi ilə istintaqa cəlb edilib. Onun barəsində məhkəmə tərəfindən başqa yeri getməmək polisin nəzarətinə verilmə tədbiri seçilib ki, istintaq hərəkətləri davam etdirilsin. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kib və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru İlşad Hacıyev bildirir ki, Hadıyev ilkin ifadəsində ər-arvad münasibətlərində olduğunu və pandemiya dövründə gizli toy mərasimi təşkil edildiyini deyib, böyüklər arasında 15 yaşlı qızla Hadıyev qeyri-rəsmi nikahına daxil ediliblər. Bakı Şəhəri İcra Hakimiyyətinin qeyri-rəsmi nikahda məlumatı olmayıb, hər iki tərəf dövlətin müvafiq qurumlarından bunu gizlədiblər. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.